Son dəqiqə. Arayik Moskvaya buna görə gedib. Səbəblər bilindi. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Qarabağda baş separatçı Arayik Arutyunyanın Moskvaya səfəri ilə bağlı Azərbaycanın Rusiyadakı səfirliyinin məlumatı son proseslərin Bakı üçün qan edici məcrada inkişafından xəbər verir. Səfirlik Arayikin Ermənistan pasportu ilə səfər etdiyini, erməni diasporu ilə görüşdüyünü və Rusiyanın dövlət strukturları diplomat xətti ilə heç bir təmasın olmadığını açıqlayıb. Eyni səfkili məlumat separatçıların qondarma naziri David Babayanın da səfər haqqında səsləndirildi. Aprel ayında Arayik Moskvaya gedərkən reaksiya belə deyildi, rəsmi olmasa da xüsusilə media üzərindən sərt münasibət sərgiləndi və bununla Bakı öz mövqeyini də nümayiş etdirirdi. İndi müşahidə olunan reaksiya proseslərinin inkişafının müsbət olduğu və Bakının gözləntilərinə dair ehtimallar yaradı, xüsusilə Moskvada üç tərəfli görüşün keçiriləcəyi xəbərləri fonunda. Sərhədlərin delimitasiyası ilə bağlı mümkün sənədin imzalanması və kommunikasiyanın açılması gözləntiləri erməni qoşunların Qarabağdan çıxarılmasını da şərtləndirir. Bu kontekstdə istisna deyil ki, Arayikin Moskvaya gedişi erməni qoşunlarının çıxarılmasından sonrakı dövrün müzakirə edilməsi ilə bağlı olub.